Türk dilli ölkələrlə əməkdaşlığın daim yüksələn xətlə inkişaf etdirilməsi Azərbaycan dövləti üçün həmişə mühüm əhəmiyyət daşıyır. Bunu Prezident İlham Əliyev Türk dilli dövlətlərin əməkdaşlıq şurasına üzv ölkələrin təhsil nazirlərinin 3-cü görüşünün iştirakçılarına ünvanladığı müraciətdə deyib. Artıq 3-cü dəfə keçirilən Türk dilli dövlətlərin əməkdaşlıq şurasına üzv ölkələrin təhsil nazirlərinin görüşündə Türkiyə, Qazaxıstan, Qırğızıstan və Türkmənistandan olan nümayəndələr iştirak edib. Türk dilli dövlətlərin əməkdaşlıq şurasına üzv ölkələrin arasında təhsil sahəsində əməkdaşlığın daha da gücləndirilməsi, əlaqələrin istiqamətləri, mübadilə proqramları, ortaq dərsliklərin hazırlanması kimi mövzularda fikir mübadiləsi aparılıb. Tədbirdə çıxış edən təhsil naziri Mikayıl Cabbarov Azərbaycanda təhsil sahəsində əldə edilən uğurlardan danışıb. Arasındakı əlaqələrin möhkəmləndirilməsini son dövrdə dünyada, o cümlədən bizim yerləşdiyimiz bölgədə və onun ətrafında baş verən silahlı münaqişələr, böhranlar və sabitliyə təhdidlər tələb edir. Bu baxımdan müstəqilliyimizin qorunub saxlanılması, sosial sabitliyin və davamlı iqtisadi inkişafın təmin olunması üçün təhsilin əhatəliyinin və keyfiyyətinin artırılması, gələcək nəsilləri əsl vətəndaş ruhunda tərbiyələndirilməsi xüsusi əhəmiyyət daşıyır.